Salam kanalı için Efrin de ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu günlərdə Ermənistan rəhbərliyi Azərbaycanın işğal altındakı torpaqlarında yeni qəbristanlıq salacağını açıqlayıb. Xəbərə görə bu barədə Qarabağda yaradılmış qondarma rejimin rəhbəri Arayik Arutunyan açıqlama verib. İstad, Xankəndində yerləşən qəbristanlıq təmir olunaraq genişləndiriləcək. Bundan başqa yeni qəbristanlığın salınması üçün yer ayrılıb. İstadın sonu. Bir neçə hektar ərazidə yerləşəcək qəbristanlığın salınması barədə qərar təmas xəttində hərbi gərginlik fonunda verilib. Yeri gəlmişkən, son günlər təxribatçı açıqlama verən Ermənistan rəhbərliyi Qarabağda hərbi texnika və canlı qüvvə də cəmləyib. Dövlət başçısı İlham Əliyev Rusiyada daxil olmaqla Ermənistanı silahlandıran bütün ölkələrə ultimatum göndərib. İlham Əliyev BMT Baş Assambleyasının 75-ci sesiyasının ümumi debatlarında video formatda etdiyi çıxışında digər önəmli mesajlarda səsləndirib. Stat. Biz Ermənistana artmaqda olan silah təchizatından ciddi narahatıq. Xüsusilə də Azərbaycanın Tovuz rayonu istiqamətində Ermənistan tərəfindən törədilmiş hərbi təxribatdan sonra etnik təmizləmə aparmış işğalçı ölkənin silahlarla təchiz edilməsi sülh danışıqlarını ciddi şəkildə sarsıdır və işğalçı ölkəni yeni hərbi təxribatlara əl atmağa həvəsləndirir. Statın sonu. Dövlət başçısı qeyd edib ki, Ermənistan terrorçuluğa sponsorluq edən ölkədir. Müxtəlif ölkələrdən muzdurlar və terrorçular cəlb edir, onları Azərbaycana qarşı istifadə edir. Stat. Ermənistan Azərbaycana qarşı 30-dan artıq terror aktı törədib. Bizdə Erməni Asala Terror Təşkilatının işğal edilmiş ərazilərimizdə olması ilə bağlı etibarlı məlumatlar var. Statın sonu. İlham Əliyev qeyd edib ki, dövlət sərhədindəki toqquşmaların qaynar fazası iyulun 16-sında sona çatıb. O, iyulun 17-sindən etibarən sentyabr ayına qədər hərbi yük təyyarələri ilə Ermənistana 1000 tondan artıq hərbi avadanlığın daşındığını da sözlərinə əlavə edib. Azərbaycanda vəzifəli şəxslər gəlirlərini açıqlayacaqlar. Məlumata görə bu barədə Milli Məclisdə iş aparılır. Qeyd edilir ki, Azərbaycanda illik olaraq gəlir bəyannaməsi sistemi hələ ki tətbiq edilməsə də, parlament müzakirələrindən sonra yaxın zamanlarda bu reallaşa bilər. Milli Məclisin üzvləri də məsələ ilə bağlı qanunun işlək hala gələcəyini mümkün sayırlar. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, yaxın vaxtlarda gəlir deklarasiyası haqqında qanunun işlək hala gələcəyinin şahidi olacağıq. O, qeyd edib ki, qanunun işləməsi üçün Nazirlər Kabineti tərəfindən normativ sənədlər təsdiqlənməlidir. Vahid Əhmədovun sözlərinə görə, həmin sənədlər təsdiq edildikdən sonra heç bir problem olmayacaq. Stat, son vaxtlar korrupsiyaya qarşı həyata keçirilən tədbirlər, həbslər göstərir ki, artıq gəlir deklarasiyası haqqında qanunun işləməsinin vaxtı yetişib. Statın sonu. Deputatın sözlərinə görə, ən azından 2021-ci ilin yanvarından qanunun tətbiq etmək olar. Qeyd edək ki, gəlirlərin deklarasiya sisteminin tətbiqi korrupsiyaya qarşı mübarizənin əsas elementlərindən biri hesab edilir. Bu, şəffaflığı təmin edəcək əsas şərtlərdən biridir. Bolqaristandan rəsmi Bakını sevindirəcək açıqlama səsləndirilib. Rusiya mətbuatının verdiyi məlumata görə, Bolqaristanın baş naziri Boyko Borisov, Səudiyyə Ərəbistanının enerji nazirinin korporativ idarə etmə üzrə mavini Abed Abdullah Əl-Səudla birlikdə qaz kəmərinə baxış keçirərkən söyləyib ki, Rusiya qazı ilə yanaşı Türk axını boru kəmərinin davamı olaraq Serbiya və Bolqaristan ərazilərindən ABŞ maye qazının və Azərbaycan təbii qazının nəqli planlaşdırılır. Onun sözlərinə görə bu nəhəng infrastruktur layihəsi Bolqaristana Azərbaycan və Rusiya qazının nəqlinə imkan verəcək. Borisov qeyd edib ki, Balkan axınının reallaşmasından sonra Bolqaristanın bölgədə yanacaq tədarikinin şaxələndirilməsinin qarantı olacağına ümid edir. Qeyd edək ki, layihənin özəlliyi ondan ibarətdir ki, qaz kəməri Türk axını boru kəmərindən gələn və göndərilən yanacaq üçün işlənə bilər. Beləliklə, Balkan axını Bolqaristan və Serbiyanın qaz nəqli sistemlərini birləşdirəcək. Gürcüstanın xanım prezidenti Salome Zurabişvili sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı rəsmi Bakıya çağırış statusu daşıyacaq açıqlama səsləndirib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşən zaman
Xanım Zurabişvili söyləyib ki, Azərbaycanla sərhəddin delimitasiyası vaxtında başa çatdırılmalıdır və bu, qarşılıqlı strateji maraq kəsb edir. O, əminliyini ifadə edərək deyib ki, bu prosesə heç nə və heç kim mane ola bilməz. Görüşdə Ceyhun Bayramov Azərbaycanın Gürcüstanın suverenliyi və ərazi bütövlüyünü qəti olaraq dəstəklədiyini bildirib. Zurabişvili də öz növbəsində Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə dəstək ifadə edib. Prezidentin sözlərinə görə Gürcüstan bölgədə sülh və sabitliyi təşviq edən platforma olmağa hazırdır. Tərəflər həmçinin iki ölkə arasında siyasi, iqtisadi, ticari, mədəni əlaqələrin dərinləşdirilməsi məsələlərini də müzakirə ediblər və iki dövlətin dost ölkələr və strateji tərəfdaşlar olduğunu vurğulayıblar. Azərbaycanda 7 aydır davam edən karantin səbəbindən elan edilən toy qadağaları ləğv edilə bilər. Bununla bağlı Milli Məclisin deputatı Vüqar Bayramov açıqlama verib. O, bildirib ki, Azərbaycanda da yenidən sərt karantinin tətbiq edilməsi arzu olunan deyil və yalnız açıq havada deyil, eyni zamanda qapalı məkanlarda da fəaliyyətə icazə verilməsi məqsədə uyğundur. Stat. Yaxşı olar ki, xidmət və ictimai iaşə sektorunda fəaliyyət miqyası genişlənsin. Ölkəmizdə kafe, restoran və xidmət obyektlərinin çalışdığı sektorda 2 il ərzində 2 milyard manata yaxın dəyər yaradılır. Bu isə kifayət qədər ciddi rəqəmdir. Ona görə də təklif edirik ki, meyarları hazırlayıb tətbiq etməklə sentyabrın 15-dən etibarən qapalı məkanlarda yerləşən kafe və restoranlarda, oktyabrın 1-dən iri ticarət obyektlərində, noyabrın 1-dən isə yeni standartları ilə şadlıq saraylarında fəaliyyətə icazə verilsin. Statın sonu. Bayramov açıqlamasında iqtisadiyyatın mərhələli açılımının davam etdirilməsini daha məqsədə uyğun olduğunu dilə gətirib. Real sədri İlqar Məmmədov onu tənqid edən vətəndaşlara etirazını bildirib. Stat. Dövlətin zəhirmarlı sifətini ömründə görməyən, ona cavab olaraq öz tərs sifətini çıxarıb ortaya qoymayan, ölümün gözünə dik baxıb cırmaqlaşaraq hakimiyyətlə bərabər söhbət haqqı qazanmağın nə olduğunu qanmayan bir şapalaqlıq mövqə sahibləri gəlib bizə ağıl verirlər. Bəlkə də dövlətin adından hədələyirlər. Dövlət məni yenidən həbs edəcəkmiş. Tutacaqsa dünəndən tutsun. Həbsdən qorxan var, statın sonu. Məmmədov bildirib ki, hökumətlə dialoqdan ancaq özündən naguman adamlar qaçar. İlqar Məmmədov onu tənqid edən vətəndaşlara daha sərt ifadələr səsləndirərək, daha sonra bunlar əlavə edib. Stat, kim titrəyirsə ki, dövlətin zəhmi onun üz-üzə danışıqlarda basıb yeyər, siyasi dialoqdan kənar durur. İş görmək istəyənləri gözdən salmağa çalışır. Qoymayın, bu ölkədə dürüst adam qalsın. Hamını ləkəliyin, altınızı batırıb oturun üstündə. Xalqımın cümhuriyyət marağına xidmət edirəm. Buna əminəm. Bir şapalaqlıq siyasi mövqe sahibləri isə heç özlərinə əmin deyillər deyə bizi görünə ilə qorxudurlar. Sitatın sonu. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyevin daha bir villası üzə çıxıb. Məlumata görə Akademikin bu villası Qusarın Çiləgir kəndində Qusar-Laza yolunun kənarında yerləşir. Bu barədə yerli mətbuat araşdırmaçı jurnalist Həbib Müntəzirə istinadən yazır. Yazılan xəbərlərə görə meşənin içinə qədər uzanan 40 sotluq ərazidə tikilən malikanə 3 mərtəbəlidir. Jurnalist Müntəzir qeyd edib ki, fotoları Ramiz Mehdiyevin qızı Kamilə Əliyeva sosial şəbəkə hesabında paylaşıb. O, həmçinin bildirib ki, villa 2004-cü ildən sonra tikilib. Eyni kənddə Ramiz Mehdiyevin özünün də ayrıca hovuzlu böyük villası var, deyə Həbib Müntəzir əlavə edib. Bildirək ki, bundan əvvəl Müntəzir Ramiz Mehdiyevin Novxanıda 155 hektar ərazidə dəbdəbəli villasının olduğu barədə məlumat yaymışdı. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.